Dostlar, hər vaxtınız xeyir olsun. Fevral ayının 23-ü Kişilər bayramınızı təbrik edirəm. Birinci, əsas odur ki, kişilərin əsl bayramını təbrik edirəm. Öpürəm sizləri. Və sizlərə bu günlərim 2007 çox qəşəng vəziyyətdə bir dənə 07-sini çəkib paylaşıram. Sənədlər qaydasında texniki baxış, sığorta, Davernus birillik, nə istəsən deyir var 07-də. Və qiymətin gözəlliyi, udarı yoxdur, amma vurğu olub yüngül var. İli 2007, qiymət isə 5300 manat sondur. 5300 manat. Fikirləşmə ki, gəlib o 300 də kəsəcəksən, yox. Elə qiymət deyirəm ki, nə sən məni yor, nə mən səni. Deməli, gözəl qardaşım, fevralın 23-ü çəkib paylaşıram, fevralın 28-nə qədər vaxt qoyuram. İnşallah fevralın 28-nə qədər satılar. Mostu korobkası əla vəziyyətdə. Sənədlər qaydasında və əlaqə nömrə profildə varımızdır. Kimə maraqlısa da ünvanımız Gəncə şəhəri, Yarmarkanın yanı. Salonu da çəkin, ürəklə baxın. Salon da səliqəlidir, tərifə ehtiyac yoxdur. Maşın göz qabağında, stoykalar yerində. Və dəyərli dostlarım, 5300 manata təkərlər də səliqəlidir. Kimə belə bir maraqlı olurdu, lazımsa da yaxınlaşsın salonumuza. Dəyərli dostlarımız, deməli, Bakavina çiçək. Bakavinada heç kraska yoxdur. Göz qabağında. Deməyinə görə heç kirşasında da kraskası yoxdur. Səliqəli 07 kimə lazımdır gəlsin aparsın. Öpürəm sizləri. Almasaz da dəstək olun, bəs olur. Ünvanımız Gəncə şəhəri, Yarmarkanın yanı.